Düşmənin başına od əliyən qəhrəman artilleriyaçılarımızdan danışmaq istəyərdim indi. Onlar ağır silahları gözlərini belə qırpmadan istifadə edirlər. Söhbət Müdafiə Nazirliyi tərəfindən dünən yayılan görüntülərdən gedir. Hansı ki, ürəyimizi bir az da sərinlətdi, dağa döndərdi və düşünürəm ki, o görüntülərdən olan igidlərimizin təkcə əməli deyil, duruşu da, baxışı da, əzmi də, qüdrəti də düşməni vahimiyə salır və bütün sosial şəbəkələrdə hər kəs onlardan danışdı, hər kəs o görüntüləri paylaşdı. Niyə? Çünki biz qürur duyduq, fəxr etdik, öyündük bu görüntülərlə, çünki onlar bizim əskərimizdir, bizim başucalığımızdır, bu vətənin, bu elin, bu torpağındır və mənim əskər qardaşlarımdır. Gəlin, xahiş edirəm, bir izləyək həmin görüntünü. Və bu görüntü həm də, bax bu foto, təşəkkür edirəm, bax bunu belə saxlaya. Bugün yenə deyirəm, hər kəs bu fotodan danışdı və hərə bu fotoya fərqli bir ad qoydu. Amma mən belə baxdım bu fotoya dəqiqələrlə və dedim ki, bu həqiqətən də ən gözəl canlı abidədir. Bundan gözəl bir abidə ola bilməz. İgid əsgər, möhkəm dayan.